Salam dostlar, bu gün sizə Aylar'ın növbəti vlogunu təqdim edirik. Aylar bugün DAD degustatoru rolunda iştirak edəcəklər, DAD mütəxəssisi kimi. Onlar bugünləri gördüyünüz yemişləri birini kəsəcəyik və onun dadına baxacaqlar. Qiymətləndirəcəklər ki, bu yemiş necədir. Ayları tanıyırsınız, Ayan, Aydan, Ayxan və bizim bugün videoda istifadə etməyimiz üçün yemişlərimiz var. Bu yemişlərin adı çay yemişidir. Gördüyünüz kimi ölçüləri elə də böyük deyil, kiçik ölçülüdür. Bunların biraz böyükləri də olur. Mən bu yemişləri aldığım yerdə 200 yemiş vardı. Çay yemişinin 2 növü vardı. Biri bu çay yemişidir ki, bunun adı bunun növü dadaş sayılır. Dadaş yemişi. Digər isə şahnəzərli idi. Şahnəzərli yemişini yəni ki, bəlkə gələcək videolarda təqdim edərəm. Amma bugün dadaş yemişini aldım ki, sizə də onu göstərək və aylarda dadlarına baxsın görək necədir. Qeyd edim ki, daha əvvəlki bir videomuzda sizə çərcoy yemişini təqdim etmişdim. İçərisi qırmızı rəngdə idi. Amma bu çay yemişinin içərisi ağ rəngdə olmalıdır. Alanda bizə elə bildirdilər və çox şirin olduğunu dedilər. Və indi bunu kəsəcəm. Kəsməmişdən əvvəl bir neçə məlumat da verim ki, gördüyünüz bu yemişlər çox ləzzətli yemiş növləridir. Əkilib becərlərkən bunlara az su verilir. Su az verildiyi üçün də onların şirinliyi daha çox olur. Əgər su çox verilsə, yemişlər yetişəcək, amma şirinliyi elə də çox olmayacaq. Ona görə də mümkün qədər az su verirlər ki, daha çox şirin olsun. Və bu yemişlərin ən əsas üstün cəhətlərindən biri onların saxlanması ilə bağlıdır. Bu yemişləri uzun müddət saxlamaq mümkündür. Geç xarab olur, belə desək. Amma bir məsələ də var ki, daşınma, nəqliyyat məsələləridir ki, daşınma zamanında bu yemişləri çox rahatlıqla daşınma mümkündür ki, yəni zədələnmə halları bu yemişlərdə digərlərə nisbətən daha az olur. Və indi başlayırıq bu yemişi kəsməyə. Mənə növbəti köməli ayan edəcək. Mən yemişi kəsdiyim zaman bu çəkilişim olacaq. Ayan kamerayı elə tut ki, hamı görə bilsin. Yemişin kəsilmə qaydası müxtəlif formalardadır. Mən onu hər dəfə fərqli formada kəsirəm. Ümumiyyətlə, standart bir formada mənim üçün yoxdur. Və gördüyünüz kimi, bir dəfə də bunu bir yerdə fərqli kəsəcəm. Başlayıram. Və gördüyünüz kimi, içində tumu demək olar ki, çox az. Belə bir üst bıçaq formalı tum hissəsi var onun. Demək olar ki, tumsuz bir yemişdi sanki. Gözəl bir formada görünür. İndi bunu qəşəncə dilimləyirik. Çox gözəl görünür və tumunu çox səliqə ilə buradan götürmək mümkündür. Bu tumu da yəqin ki, tullamayacaq. Onu saxlayalıq əkmək üçün. Yəni yemiş şirinsə, çox dadlıdırsa, gələni bu tumundan istifadə edə bilərik. Gördüyünüz kimi gözəl bir yemişdi. Aydan. Bütün içəri tərtili gördüyünüz kimi bu formadadır və dadına baxmasın bunu elə 3 hissəyə müvafiq olaraq böləcəm. Görüntüsü nə qədər nişangaha oxşayır və ayan sonra yiyər, əvvəlcə dadına Ayxan baxsın, Aydan baxsın və mən özüm baxım. Dadı superdir, əladır. Həqiqətən çox bəyəndim və bunun tumlarını saxlayacaq növbəti mövsüm. Əkmək üçün
Amma evdə də yəqin dibçəkdə əkib yuxulamaq olar. Mükəmməl ləzzət var. Yəni, hər kəsə də məsləhət görür ki, belə çay yemişlərini alsınlar, dadına baxsınlar. Ayın, sənin üçün də bir tikə kəsim. Bir də təkər formasında kəsməni çox xoş edirəm. Və uşaqlar, necə oldu? Ayan, Aydan, Ayxan. Ayan da indi dadına baxar. Yemiş degustatoru kimi nə deyərdiniz yemiş haqqında? Ayxan, sən nə deyərdin? Ayan, indi kameranı mənə deyir. Və sən də yemişin dadına bax. Necədir? Superdir. Mükəmməl bir dadı var gördüyünüz kimi. Və mənim başım qarışdı daha çox yemişi yeməyə. Sizinlə sağollaşmaq yadımızdan çıxıb. Sağ olun dostlar. Nə qədər ki mövsümüdür, bu yemişlərdən yeyin. Xoş olsun hamımıza və təbii ki bizə də.